Azərbaycan Mərkəzi Bankının İdarə Heyəti uçot dərəcəsinin 7,5%-dən 7,25%-ə endirilməsi haqqında qərar qəbul edib. Bu barədə qurumun sədri Elman Rüstəmov keçirdiyi mətbuat konfransında məlumat verib. Faiz dərəcəsinin aşağı həddi 5,5%, yuxarı həddi isə 9% səviyyəsində müəyyən edilib. Bu qərarı şərtləndirən əsas daxili və xarici amillərə diqqətinizi çəkmək istərdim. Birincisi, İdarəetin pul siyasətinə dair son toplantısından keçən müddətdə illik inflyasiya tempi azalmış və hədəf diapazonun aşağı həddinə yaxınlaşmışdır. İkincisi, inflyasiya gözləntiləri aşağı və stabil olaraq qalır. Faktiki, inflyasiyanın artıq 8 rub davam edən aşağı səviyyəsi və valyuta bazarında tarazlıq inflyasiya gözləntilərinin stabil qalmasını şərtləndirir. Real sektorun monitorinqına görə inflyasiya gözləntiləri cari ilin yanvarında əvvəlki aya nəzərən qeyri-neft sənayesində və tikintidə azalmış, ticarət sahəsində isə dəyişməmişdir. Yenilənmiş proqnozlar göstərir ki, mövcud makroiqtisadi meyllərin davam etməsi halında 2020-ci ildə inflyasiya hədəf intervalında, yəni 4+-2% səviyyəsində qalacaqdır. Elmar Rüstəmov həmçinin bildirib ki, ölkədə həyata keçirilən uğurlu iqtisadi siyasət öz bəhrəsini verir. Bu, özünü strateji valyuta ehtiyatlarında göstərir. Bu ilin yanvar ayında Azərbaycanın valyuta ehtiyatları 52 milyard dolları ötüb. Ölkənin strateji valyuta ehtiyatları artmaqdadır və 2020-ci ilin yanvarında da təxminən 2%-ə qədər artıb və artıq 52 milyard dolları ötmüşdür. Ay ərzində bizim strateji valyuta ehtiyatları 1 milyard dollardan çox artmışdır. Bu, həm Mərkəzi Bankın valyuta ehtiyatları üzrə, həm də Dövlət Neft Fondunun valyuta ehtiyatları üzrə baş vermişdir. Mərkəzi Bank sədri ölkənin bank sektorundakı vəziyyətə də toxunub. Bildirib ki, burada hələ də zəiflik var və bu, beynəlxalq reyting agentliklərinin hesabatlarında öz əksini tapır. Bank sektorunun sağlamlaşdırılması ilə bağlı işlər davam edir və bu ilin birinci yarısında başa çatdırılacaq. Mərkəzi Bankın digər bir narahatlığı biznes kreditləri ilə bağlıdır. Bu günlərdə biz bu məsələnin həm də İqtisadi İnkişaf Nazirliyi ilə geniş müzakirə edəcəyik. Mərkəzi Bankın əlində olan əsas instrumentari, əsas alətlər ondan ibarətdir ki, biz bütövlükdə makroiqtisadi sabitliyi qorumaqla, bütövlükdə inflyasiyanı aşağı salmaqla və faiz dərəcəni aşağı salmaqla bu kreditlərin dəyərini aşağı salaq. Və burada yəni söz verəcəm mən həmkarlarıma, biz xüsusilə də hüquqi şəxslərə, biznesə verilən kreditlərdə faiz dərəcələrinin əhəmiyyətli aşağı düşməsi dinamikasını görürük. Digər tərəfdən biz düşünürük ki, müəyyən tənzimləmə çərçivəsi vasitəsilə, cənab prezident məhz belə bir göstəriş və stimullaşdırmaq lazımdır biznes kreditləşməni. Mərkəzi Bank sədri istehlak kreditlərinin əvvəlki kimi yenidən sürətlə artmasından da narahatlığını ifadə edib və buna qarşı müəyyən tədbirlərin görüləcəyini bildirib. Neftin qiyməti ilə bağlı vəziyyətə toxunan Elman Rüstəmov deyib ki, Azərbaycanın tədiyə balansı neftin 55 dollarlıq qiyməti ilə profitlidir. Əgər hər hansı şok hadisə baş versə belə, 52 milyard dollar valyuta ehtiyatları bütün şokların qarşısını almağa imkan verir. Nailə Həsənova, Fuad Bayramov, Firuz Rəhimov, CBC.